Ümumiyyətlə, təşəhhüdlə əlaqəli 7-8 hədis var. İbni Əbu Musa Əl-Əşari'dən rəvayət olunan təşəhhüd, İbni Abbasdan rəvayət olunan təşəhhüd, İbni Ömərdən rəvayət olunan təşəhhüd, İbni Abbasdan, İbni Məsuddan rəvayət olunan təşəhhüd, anamız Ayşədən rəvayət olunan təşəhhüd. Bu dualar var. Bu, o təşəhhüd dualarında fərq çox çox azdır. Məsələn, İbni Ömərin təşəhhüdündə gəlir ki, başqa təşəhhüd duasında gəlir ki, Əşhədu əllə iləhə illallah, İbn Ömərin təşəhhüdündə gəlir ki, Əşhədu əllə iləhə illallah, vəhdəhu lə şərikələ. Yəni bu, yəni deyə bilmərsən ki, fərqli bir duadır. Eyni duadır, fəqət Allah Rasulü belə də deyib, belə də deyib, belə də. Və o dualardan hər hansı birini götürə bilərsən. Və o hədislərin hamısında gəlir ki, Əssəlamu aleykə. Və İbn Məsudun rəvayətində gəlir ki, onlar niyə görə o sahabələrin rəvayətində nə üçün elə gəlir? Çünki o sahabələr ki, bu hədisləri rəvayət eləyiblər, Əssəlamu aleykə, onlar bunu Peyğəmbər sallallahu aleyhi və səlləmin sağlığında öyrəniblər. Bu duaları ondan. Məsələn, İbn Məsudun hədisində gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm əlimdən tutdu və mənə bir Quran surəsi öyrədirmişcəsinə təhiyyəti öyrətdi. Deməli, İbn Məsud bu duanı kimin sağlığında öyrənib? Allah Rasulun sağlığında. Ona görə Allah Rasulun sağlığında onlar deyirdilər ki, Əssəlamu aleykə. Yəni, sənə salam olsun, ey Allahın Rasulu. Və hədisdə gəlir ki, Allah Rasulu öləndən sonra sahabələr hamısı təşəhhüddə başladılar deməyə Əssəlamu alən nəbi. Əssəlamu alən nəbi. Yəni, ey Allahın Rasulu, sənə Allahın salamı olsun, yox, xitab sənə deyil, çünki sağ deyil. Fəqət belə, Allahın nəbisinə, Peyğəmbərinə, Rasuluna Allahın salamı olsun. Əssəlamu alən nəbi. Bu, məlumdur ki, bütün sahabələr bunu belə eləyiblər. Və rəvayət də səhihdir. Və alimlər bu məsələdə ixtilaf eləmiyiblər. Əksinə, hamısı ittifak eləyiblər ki, və hamısı etiraf eləyiblər. Təsdiqləyiblər ki, sahabələr belə eləyiblər. Sual o deyil. Sual, alimlər arasında olan ixtilaf bundadır ki, onlar ixtilaf eləyiblər ki, sahabələr bunu öz içtihadları ilə ediblər, yoxsa Peyğəmbər sallallahu aleyhi və səlləmdən olan bir hədisə əsasən. İxtilaf bundadır. Bəzi alimlər deyiblər ki, bu sahabələrin içtihadıdır. Bəzi alimlər deyiblər ki, yox. Bunu elə Allah Rasulunun sağlığında Allah Rasulundan öyrəniblər. Ki, mən öləndən sonra belə eləyim. Və səhih də budur. Və səhih də budur ki, bunu Allah Rasulundan öyrəniblər. Dəlil birincisi. Hətta, belə deyək, hətta deyək ki, bunu sahabələr eləyiblər. Hətta bu da dəlildir. Niyə? Çünki sahabələr bu məsələdə icma eləyiblərsə, icma özü hüccətdir. Quran hüccət olduğu kimi, sünnə hüccət olduğu kimi, icma özü də hüccətdir. Yəni, burada problem yoxdur. Fəqət alimlər məsələdə ixtilaf eləyiblər və səhih də odur ki, Allah Rasulundan aldıqları bir dəllə görə bunu eləyiblər. Bu da niyə görə? Və Şeyx Albani rəhməhullah da kitabında bunu gətirir. Və burayı götürür. Niyə görə? Çünki hədis var, səhih hədis. Səhv etmirəmsə, Ayşədən gəlir. Hədisdə gəlir ki, Ayşə anamız Peyğəmbər sallallahu aleyhi və səlləmin sağlığında ondan ət-təhiyyəti öyrənir sağlığında. Həmin duada gəlir ki, Əssəlamu alən nəbi. Aydındır. Və bu dəlildir ki, artıq Allah Rasulü sağlığında öyrətmişdir. Açıq aydın dəlildir. Hədis də səhihdir. Və inşallah səhih olan da budur. İxtilaf fəqət bundadır. Yəni, sahabilər niyə görə eləyiblər? Vəssalam. İxlasla.com saytı tərəfindən təqdim olundu.